Hörmətli Əli müəllim, hörmətli həmkarlarım, mətbuat və media nümayəndələri. Mən də Əli müəllim ötən gün qazilərimizlə görüşürdüm. Onların məsələlərini dinləyəndə bu fikir ortaya gəldi ki, Yaşad fondunda bildirirlər ki, maliyyə çətinlikləri olduğuna görə müəyyən məsələlərə müsbət belə deyək, mövqe bildirməkdən, müsbət yanaşmaqdan problemləri yaranır. Bunu qazilərimiz bildirdilər. Ona görə mən təklif edirəm ki, biz elə həmkarlarımızla birlikdə cəmiyyətə örnək olaraq bu ay əmək haqqımızın bir hissəsini yenə Yaşad fonduna ödəyərək ölkəmizdə imkanlı adamlara, şirkətlərə də bu müraciəti edək ki, gəlin birlikdə Yaşad fonduna dəstəyimizi daha da artıraq. Çünki bu dəstəyi gözləyən şəhid ailələrimiz, qazilərimiz var ki, onlar problemli ailələr, çətinlikləri olan ailələr Yaşad fonduna müraciət etdiklərində dəstək ala bilsinlər. Ona görə biz bütün imkanlı insanları da çağırırıq və inanıram ki, həmkarlarım hamımız öz aylıq maaşımızın bir hissəsini yenə Yaşad fonduna biz bağışlayaraq bu örnəyi göstərərik. İkinci bir məsələ, mən buradan Əf Komissiyasına müraciət eləmək istəyirəm. Hörmətli Əli müəllim, sizin Əf Komissiyasında təmsil olunan həmkarlarımızın da bu məsələdə dəstəyini xahiş edirik. Biz hər gün Əf Komissiyasına demək olar ki, bununla bağlı məktublar, müraciətlər göndəririk. Mən bunu vurğulamışam. Mən özüm şəxsən qadın həbsxanasında, cəza çəkmə müəssisəsində oldum. Orada qadınlar var ki, bunlar ağır, qəsdən cinayətlər törətməyiblər. Cəzalarının demək olar ki, yarısını çəkiblər. Nümunəvi davranışları ilə seçilirlər. Cəza çəkmə müəssisəsində açılan şirniyyat sexində, toxuculuq, tikiş sexində çalışırlar ki, azadlığa çıxandan sonra öz ayaqları üstündə dayana bilsin. Eləsi var, balası yanındadır körpə. Eləsi var, evladı kiçik yaşında, evladı müəyyən yaş həddinə görə qaydalara görə ondan ayrılıb, evladını görə bilmir. Və bu qadınlar səhvlərini etiraf edirlər, bağışlanmaq istəyirlər, Əf Komissiyasına müraciətlər edirlər. Biz də Əf Komissiyasına bu müraciətləri göndəririk. Ümummilli liderimiz Heydər Əliyev hər zaman humanist olub. Hər zaman da humanist siyasəti ilə seçilib və bu cür qadınlara da hər zaman dövlətimizin dəstəyi olub. Ona görə mən ümummilli liderimizin 100 illiyi ilə bağlı gözlənilən Əfdə inanıram ki və çağırıram ki, bu qadınlar ki, onlar qəsdən cinayətlər törətməyiblər, təhlükəli deyil onlar cəmiyyətimiz üçün, onların belə deyək, əməllərindən peşmandılar. Bu qadınların hamısının əf olunmasını həyata keçirsinlər. Çünki evlatları çox pərişandı, oturub ağlayırdılar ki, evlatlarımız çox əzab çəkir. Ona görə mən Cənab Prezidentdən, Əf Komissiyasından xahiş edirəm bu qadınların...